Salam, əvvəla hər kəs salamlayıram. 19-cu tədbiri keçiririk inşallah ki. Amma bu tədbirdən indi açıqlama verəcəm. Fərqli istəyirəm ki, yeniliklər eləyim təbii ki. Bu yenilik nədən ibarətdir əslində? Məsələn, bir şəhidimizin tutaq ki, yəni hər hansısa bir şəhidimizi, onun sinif yoldaşları, onun tələbə yoldaşı varsa, tələbə yoldaşları və yaxud da biz onu obrazlı şəkildə növbəti tədbirlərdə çalışacağıq ki, işıqlandıraq və orada onlar da yer alsınlar və onların da geniş həm hekayələri, həm məqalələri orada yazılacaq. Çalışacağıq ki, o gənclərə bir balaca daha geniş yer verək və səhnə kimi də belə deyək. İndi hər dəfə şeirlər deyilir, biraz yorucu olur təbii ki, amma yenilik etmək lazımdır. Mənə elə gəlir ki, yeniliyin vaxtı gəlib çatıb. İnşallah 20-ci tədbir, say da var da 20-ci tədbir təbii ki, amma o tədbirdə artıq o yeniliklər baş verəcək. Başlayacağıq 2 şəhid, 3 şəhid hər tədbirdə. Çalışacağıq ki, onların həyat hekayələrini səhnələşdirək. Bu da yəqin ki, Azərbaycanda ilk dəfədir. O da burada baş verəcək təbii ki, bu layihənin tərkibində. Qaldı ki, kitab məsələsinə mən start vermişəm artıq. Bir neçə kitablarım var. Oradan sonra da şəhidlərimizin adına, hərəsinə, ola bilər ayrı-ayrılıqda ola bilər 5 şəhidə şeir ola bilər. Baxacam da indi harada necə olsa onları kitab halına gətirib təqdim edəcəm. Bu qədər. Səsləndirir. Yolunda canından keçmiş qəhrəman şəhidlərimizin xatirəsində bir dəqiqə fikirlə yad edirik. Allah məkanlarını cənnət eləsin. Bugün Yüksəkli şeir layihəsinin 19-cu tədbiri keçirilir və bu tədbirdə bir çox yeniliklər var ki, onları mən sizin nəzərinizə çatdıracağam. 20-ci tədbirdə inşallah ki, biz çalışacağıq ki, şəhidlərimizin həyat hekayələrini daha geniş sizin diqqətinizə çatdıraq. Burada bəzən də biz obrazlı şəkildə onların həyat hekayəsini sizin nəzərinizə çatdırırıq təbii ki, amma burada istərdik ki, sizlə gənclər və bizə kömürlər lazım olacaq ki, onlar da həmən o səhnədə yer alacaqlar ki, biraz daha maraqlı olsun. Təbii ki, şeirlər səsləndirilir, yazılır, məqalələr də eynən. Amma daha fərqli, daha maraqlı etmək üçün və inanıram ki, bu da yaxşı olacaq və ki,
tədbirdə olan şeylər kimi və məqalələr kimi 19 tədbir bura qədər gəldik. İnşallah ki, bundan sonra da gedəcəyik. Və qaldı kitab məsələsinə. Kitab hələ ki 55-56 şeir yazdım. 3 şeir tamamlanma yazmaq istəyirəm ki, yazmaq deyəndə ki, bunları götürüb biləcəm ora, tap edəcəm. Sadəcə şəhidimizin tərcüməyi halı, şəkilli, onları belə şeirlərini seçib, belə şəhidimiz var ki, şeir yazıyor. Amma bir şeir olacaq, ona görə. Və istərdim ki, keçən həftə şəhid Leytnant Əmilov Elvin Nəsrəddinoğlu'na sıfır iştirak edirdi, gəldi mənim və şeir yazmamışdım və dedim ki, növbətlərdə də şeir yazacağım və yazdım. İnşallah ki, bilməz acılar, acılarıma, yara açma, səngəl, ağrılarıma, bu zamansız ağaran saçlarıma, əl uzadıb, sığal çək, dön mənə, hardasan, elvinim, eşit səsini, dağladı həsrətin, yaman içimi, torpağına tökürəm, mən sirrimi, danışdım sıxılı, ürək, dön mənə, yalnızlıq baş çəkir, anam. Yalnızlıq baş çəkir anana hər gün. Bilmirsən, yaşayır bir nəfər üzgün. Yemək bişirmişəm, mən sənin üçün. Gəl yeməyi bircə yeyək. Acılarıma, yara açma səngəl ağrılarıma, bu zamansız ağaran saçlarıma, əl uzadıb, sıxal çək, dön mənə, hardasan, elvinim, eşit səsimi, dağladı həsrət, yaman içimi, torpağına tökürəm, mən sirrimi, danışdım sıxılır, ürək, dön mənə, yalnızlıq baş çəkir, anana hər gün, bilmirsən, yaşayır bir nəfər üzgün, yemək bişirmişəm, mən sənin üçün, gəl yeməyi bircə yeyək, dön mənə. Anın tək səndə ağlı qalıbdır, gecə oxuduğu narlı qalıbdır, getmisən qapısı bağlı qalıbdır, səndədir açar, aç girək, dön mənə, səndədir açar, aç girək, dön mənə. Doğrusu Yavuş, Akımovun xatirəsinə əsl olunmuş şeir, sənsiz qalma. Uzaq örüqüdür torpağın, sənin sütünü, ucağın, şəklin dolu bir otağın, sənsiz qalır, sənsiz oğlum. Qışa düşdüm bağarında, qocaldım dərd qubarında, başımda şal məzarında, sənsiz qaldım, sənsiz oğlum. Siyavuşum, mərd igidim, təksir daşım, sən idin, yoxluğuna həsrət dedim, sənsiz qaldım, sənsiz oğlum, sənsiz qaldım, sənsiz oğlum. Üzünə həsrət, ay Sultan. Sən şəhid oldun vətən üçün, artdı həsrətin gün və gün, bilaman yaşayır, üzgün, üzünə həsrət, ay Sultan. Gəlirəm qəbrinə səssiz, sən getdin oldum kimsəsiz, nə danışım mən sənsiz, sözünə həsrət, ay Sultan. Dərd ürəyinə kədər əkir, ruhumu yoxluğum əzir, yollarını gözüm yol çəkir, izinə həsrət, ay Sultan. Boş qaldı, boş qaldı, inan otağım, bitdi hər şey, marağım, əbədi sönmüş ocağım, közünə həsrət, ay Sultan, közünə həsrət, ay Sultan. Yolumu qəbrindən saldım, baxıb sənə donub qaldım, torpağından bir ovuc aldım, sıxıb ovcuma ağladım. Qış əkli var fəsillərdə, həm aylarında, həm illərdə, elmaz olan şəkillərdə baxıb oğluma ağladım.
eşitdim şəhid adını, göylər duydu fəryadımı, sənsizliyin mən dadını, dadıb canıma ağladım, dərinləşir yaram az-az, təsəlli rəsmindir biraz. Biz ayrılandan ayrılmaz, inan hər anıma ağladım, inan hər anıma ağladım. Bayram Anar Günəş olmuş markasına solmuş oğluma süfra açmışam. Boş qalıb evin, otağım, itirib həyata marağım, anardı bugün qonağım, oğluma süfra açmışam. Tutub arzu diləklərdən, çay dəmlədim çiçəklərdən, o istəyən yeməklərdən oğluma süfra açmışam. Gəlib başıma tac olar, dərdlərimə əlac olar. Baxma da, birdən ac olar, oğluma süfra açmışam. Cənnət neymətlərlə doludur, şəhidlik haqqın yoludur. Əlimdən gələn tək budur, oğluma süfra açmışam. Ruhu məni göydən görür, sanki mənə sağam deyir. Evdəkilər hamı bilir, oğluma süfra açmışam. Zadə Əlinin xatirəsinə olmuş şeir. Döyüş oldu, girməliyəm, canımı mən verməliyəm. Biz vətənə and içdik, bayrağımıza and içdik. Düşmən kimdir, torpaq alır. Onlar yenilib, məhv olur. Döyüşdə əli tək, qoçaq, dava düşərimi Qarabağ. Əmr verib, Kaptan Əli, düşmən üstə, siz irəli. Sancın bayrağı postlara, köməyə gəlin dostlara. Almalıyıq qisas, hər an, onda təmizlənər vicdan. Ordu bizim qüdrətimiz, vətən, torpaq, qeyrətimiz. Qulağımızda azan səsi, şəhidlərdir duyan səsi. Aldıq torpaqları bir-bir. Düşmən qabağında əsir, biz şəhid olsaq da millət. Bitdi Qarabağa həsrət, 44 günə zəfər çaldıq, xalqımızdan biz güc aldıq. Yaranır, verir ağrı ürəyə dərk, şəhid tağımın yoxluğu yarır, bağrı ürəyə dərk. Evimiz səssiz görünür, danışıb gülən yoxdur ki, sənin evə dönməyini hələ də bilən yoxdur ki, mən bilirəm, gələcəksən. Bacın axır tənha qalır, sənsiz başımın üstünü həsrət adlı bulud alıb. Mən bilirəm, gələcəksən. Döyüşlərdən igid kimi, bu xalq səni çiynində aparacaq şəhid kimi. Gedəli, nə tədbirə, nə məclisə, yalnız qəbrinlə dərdləşir, səs verir, dur səsimə. Mənim şəhid Muhammedim, dön evinə, qayna, qarış. Şəhidim deyib ağlayan, anan üzülməsin, çalış. Xatirəni qucaqlayır, içdən səssiz sızıldayır. Sənin həribi paltarını basıb bağrına saxlayır. Həsrəti zülümət gətirir, işıqlanan gündüzümə. Hər gün qaranlıq yaşayır, vurmur əsla gündüzünə. Hər vaxtınız xeyir olsun, əziz şəhid anaları, əziz bacılarım. Bu günləri biz də, mən də özümə qürur hissi duydum və bu tədbirdə iştirak elədim. Şəhidlər ölməzdir, şəhidlər hər zaman uca zirvələrdədir və mən hər zaman şəhidlərimizi bir vətənpərvər müğənni kimi, bir vətənpərvər Azərbaycan canlı kimi hər zaman yad edirəm və onlar mənim qardaşlarımdır.
və Azərbaycanımızın hansı bölgəsinə gedirəm və şəhid məzarı görürəm, şəhid şəkli görürəm. Onlar üçün dualar oxuyuram hər zaman. Və şəhid eldən gedir, evdən getmir və şəhidlərimiz hər zaman uca zirvələrdədir, şəhidlərimiz ölməzdir. Mən şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Şəhid valideynləri, şəhid anaları qarşısında baş əyirəm. Allah şəhid valideynlərinə səbir versin. Hər bir evdən gedən şəhid bizim şəhidlərimizdir və mən belə hesab edirəm, bizim evimizdən gedib. Allah şəhidlərimizə rəhmət edəsin, ruhları şad olsun. Və bütün şəhidlərimizə həsiniz itaat edirəm bunlarını və Xudayarın simasında əlbəttə ki, bütün şəhidlərimizə itaat olur ruhlarını. Keşke hayalıma öz güzelliğini dumanlar başında duman göründü, duman göründü. Keşke hayalıma öz güzelliğini dumanlar başında duman göründü, duman göründü. Eyleme çınar yakışıklı İnsan çınar İzzet yakışıklı gelecek önüm dastana döndü, dastana döndü. Şair sorma yeter, neden yaşlı? Adı gelecek önüm dastana döndü, dastana döndü. Hoş manzara, şövgümü yatırdı şehre nazara. Gönüller cenneden hoş manzara, şövgümü yatırdı şehre nazara. Çattıkça veteni ölüm mezara, hebiyetlemeden bir an göründü, bir an göründü. Çattıkça veteni elim nazara, hebiyetlemeden bir an göründü, bir an göründü. Ezelden ezilden eşkizle coştum, rüyalar içinde sanki bir kuştum. Vatan arzusuyla elbeler koştum. Adı gelecek önüm dastana döndü, dastana döndü. Koştum. Adı gelecek önüm dastana döndü, dastana döndü. Vatan arzusuyla elbeler koştum. Adı gelecek önüm dastana döndü, dastana döndü.
Adı gece körü Rastladı Səbəbi o da şeirlər səsləndirsin, sonra o xatirə sənsin olur. Salam əziz qonaqlar, başda şəhid analar olmaqla hər biriniz xoş gəlmişsiniz. Sən axır şəhid olmuşsan. Sən susmusan, dinlərmisən. Həsrətliyəm, bilməmisən. Mən bilirəm, ölməmisən. Sən axır şəhid olmuşsan. Edə bilmədim, toyduyum. Dostların evlənib bugün. Üzülmərəm vətən üçün. Sən axır şəhid olmuşsan. Ruhum deyil, çox uzaqda. Rəcət adım dili dolaqda. Xocamənddə, Qarabağda. Sən axı şəhid olmasan. Rəcəbim məni tək qoymaz. Anasından heç doymaz. Bu xalq səni unutmaz. Sən axı şəhid olmasan. Müslümanlığının xatirəsinə əz çoxdur. Vaxtsız köçdüm, vaxtsız oqda. Tez götürdüm kədərdən pay. Qalan ömrümü sən sar. Mən də gəlirəm yanına. Yer ilə bacına biraz. Qıldım cənazənə namaz. Düz, sədr elə az qalıb az. Mən də gəlirəm yanına. Yoxdur burada bir sirdaşım. Ağır düşüb yola daşım. Qarşıla məni qardaşım. Mən də gəlirəm yanına. Şən günlərini bitirib, ruhu əcələ yitirib, xatirələr götürüb, mən də gəlirəm yanına. Mən də gəlirəm yanına. İman yuxuma gəlmişdir. Səssizdir. Bu ev, bu küçə. Bizlərə yad olur, necə? Ağ libasda görünür gecə, elman yuxuma gəlmişdir. O yuxuma qonaq idi. Tanrıdan bir sınaq idi. Biraz mənim uzaq idi, elman yuxuma gəlmişdir. Dedi ana, üzülməsən. Gələrəm yuxuna hərdən. Çox darıxmayın deyəm mən, elman yuxuma gəlmişdir. Qəm yüklədim, qəm ürəyə gəlmədi. Gəlmədi bir kəs köməyə. Tutub əlimdən öpməyə, elman yuxuma gəlmişdir. Ağlamışam, həm etmişəm, dərdi şəklinlə bölmüşəm. Səhər ayılıb bilmişəm, elman yuxuma gəlmişdir. Elman yuxuma gəlmişdir. Ay doğumun xatirəsinə əsr olunmuş şeir. Sənsiz gecələrin dərdi. Mən sənsiz darıxıram bir. Gəl göz yaşlarımı da sil. Ömrədə il alır. Qəfil, sənsiz gecələrin dərdi. Məni rahat buraxmır ki, dərd sağalmır qəlbimdəki, həsrətdən doğulub sanki, sənsiz gecələrin dərdi. Füzuli mənlə tək olur, anam sənsiz kövrək olur. Necə söyləyim, yük olur, sənsiz gecələrin dərdi. Önümündəki baş daşındır, dəri dolu tağım, siri daşındır. Otağında yoldaşındır, sənsiz gecələrin dərdi. Düşünmə, anam darıxmır,
O tənhalıqdan sıxılmır, məni nədən tək bıraxmır, sənsiz gecələrin dərdi. Nəsr olmuş şeir, xatirənlə yaşayıram. Dolub otağa xatirən, xatirənlə yaşayıram. Məni ölümə yetirən xatirənlə yaşayıram. Həsrətim edir toy, düyün, vağzalı çalır sənin üçün. Xatirənlə yaşayıram. Olub otağa xatirən, xatirənlə yaşayıram. Məni ölümə yetirən xatirənlə yaşayıram. Həsrətim edir toy, düyün, vağzalı çalır sənin üçün. Kamranım, axı hər gün xatirənlə yaşayıram. Dolur ev adamlarla bəzən, yalnız sən yoxsan evdə sən. Keçib gizli otağa mən xatirənlə yaşayıram. Yetmir xoşbəxtliyim mənə, həsrət oxuyuram yenə. Gəlmişəm ki, deyim sənə, xatirənlə yaşayıram, xatirənlə yaşayıram. Əkbər Beydarovun xatirəsinə əsl olmuş şeir. Əkbərimdən xəbərim var. Əkbərdən xəbərim var. Qapı döyüldü, sübh çağı. Açdım ki, Allah qonağı. Əlində məktub, dualar. Əkbərimdən xəbərim var. Əskər libaslı bir oğlan. Dedi anacan, bir dayan. Bəli, oğlumdan xəbər var. Hər şey məncə yaxşı olar. Məktubunu verib getdi. O sanki gözdən itdi. Əlim əsdi həyəcandan. Məktubu mən oxumadan. Dedim Əkbərə nə olub? Yenə ağlım onda qalıb. Məktubda belə etdirdi. Artıq döyüşə hazırdır. Salam anacan, mən Əkbər. Oxu məktubu, eylə, nəzər. Mən səni lap çox sevirəm, üzüləcəksən, tez bilirəm. Mən artıq döyüşlərdəyəm, əldə silah, səngərdəyəm. İşte birdən şəhid olsan, tarixlərdə igid qalsan, ağlamasın, üzülməsən, demən oğlumla fəxr edirəm. Xiyabanda dəfn eyləyim, Əkbər şəhiddir, söyləyin. Bu qədər ana, hələlik, mən gedirəm, həmişəlik. Dizlərim düşdü taqətdən. Mən də pay aldım həsrətdən. Gözümün ağı, qarası, qəlbimdə oğul yarası. Sağalmayacaq onsuz, həsrətimin yolu sonsuz. Çox acı oldu bu xəbər, bayrağa sarıldı Əkbər. Dərdim belə ötən deyil, oğul dərdim bitən deyil. Bu da bir məktub igiddən, xatirə qaldı şəhiddən. Beydarovun xatirəsinə əsl olmuş şeir. Oğlumdan sonra güldüm, nəsə heç ağlıma gəlmir. Evə gülərüz döndüyüm, nəsə heç ağlıma gəlmir. Göz yaşımın qurutduğum, dərdini tez ovutduğum, xiyabanın unutduğum, nəsə heç ağlıma gəlmir. Yoxluğuna yanmadığım, həsrətdən pay almadığım,
Məhəmmədin alma da nəsə heç ağlıma gəlmir. Xatirələrindən soyuduğum, izlərindən yorulduğum, məzarından tək qoyduğum nəsə heç ağlıma gəlmir. Əzəl yolumu kəsdiyi, başımın üstə əsdiyi, oğlumun məndən küstüyü, nəsə heç ağlıma gəlmir. Oğlumun məndən küstüyü, nəsə heç ağlıma gəlmir. Həsrətim, ağrı olmadı qismətim, unutmayın, bu millətin Elvin kimi şəhidi var. Öz amalına qovuşan, kəlməsiz vətən danışan, döyüşlərdə mərd vuruşan Elvin kimi şəhidim var. Torpağa canını verən, kürəyini, yanını verən, son Allah qanını verən Elvin kimi şəhidim var. Fəxr eyləyir, sənlə cahan, başımız deyirik, bizim hər an. Qoy bilsin Azərbaycan, Elvin kimi şəhidi var. Qoy bilsin Azərbaycan, Elvin kimi şəhidimiz var. Elvin kimi şəhidimiz var. Dağların başında durdum, dumanın üstüne bir kıyma vurdum. Dumanlı dağların üstüne bir kıyma vurdum. Düştü hayalımdan öz güzel yurdum. Dumanlar başında duman göründü, duman göründü. Düştü hayalımdan öz güzel yurdum. Dumanlar başında duman göründü, duman göründü. Hazretlerimizi teşkilen coştum. Dünyalar içinde saz gibi koştum. Hazretlerimizi teşkilen coştum. Dünyalar içinde saz gibi koştum. Vatan arzusuyla naklara uçtum. Tufanlar karşımda dastana döndü, dastana döndü. Vatan arzusuyla naklara uçtum. Tufanlar karşımda dastana döndü, dastana döndü. Gönülden celbeden bu kuş manzara, şövkümü artırdı şeyler gazara. Gönülden celbeden bu kuş manzara, şövkümü artırdı şeyler gazara. Tatlı tamerlerim benim nazara, tabiatta bana tufan göründü, dastana döndü. Tatlı tamerlerim elim nazara, tabiatta bana dastana döndü, dastana döndü. Değiller bülbüler çalar yaxşıdır, İnsan çıkmanı zırveten yaxşıdır. Değiller bülbüler çalar yaxşıdır, İnsan çıkmanı zırveten yaxşıdır. Şair sorma vətən, adı gəlsə könlüm dastana döndü, dastana döndü. Şair sorma vətən nədən yaxşıdır, adı gəlsə könlüm dastana döndü, dastana döndü.
Vətən oxuram. Vətən bölünməz, vətənsiz bu qəlb duraq döyülməz, sil göz yaşını, qalır başını, şəhid anası, anası. Öpürəm sizlərə, əllərinizdən öpürəm. Allah sizlərə can sağlığı verirsiniz. O gözəl balalarımızın ruhu şad, məkanı cənnət, məqamları uc olsun. Allah sizləri var eləsin, gözəl analar. Allah sizin qarşınızda bilmirik lərləyək. Təkrar yenə deyirəm, anam göz yaşları axır, qurbanı yox. Mənim bir evladım var, hər dəfə demişəm, yenə deyirəm, o da şəhid ola bilərdi. Heç də bizim şəhidlərdən bizim balalarımız artıq deyil. Demək, onlar nə qədər məqamları yüksəkdir ki, onlar şəhid oldu, şəhid əsirgəz və yüksəldilər.
Bir dəfə Türkiyədən bir şəhidin qəbrinin məzarını qazmışdılar neçələrdən sonra. Necə qoymuşlarsa, bax bu şəhid qəbirdən belə çıxmışlar. Bəzən deyirlər, qurban, anam əmanət olaraq. Qurban olun Allaha, sizə qurban olan, var olan, nə yaxşı ki bu analarımız var. O gözəl anamızı bu gün tanıdıq balası, Əli balamızın tədbirində oldu. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Var, Elmar Sərdə, minnətlərim ki, cavan, gənc yaşlılar, bax, belə gözəl tədbirlər edirsən. Mən hər gün izləyirəm gələn, inanır ki, azmışam. 3 dənə marşruq dəyişib düzməkdə, sədliyəmişəm. Elə bilməm, unutulur o günlər. Hər xainəm, bir sehirdir, tilsimdir. Mızrağımdan ayrı düşmüş sinirimden köklendim, çalınmadan hadimdir.
qovuşuram. Dərdim qamətini əyib, sənsizlik tükəyliyimə deyib. Bu dünyaya vida deyib, bu gün sənə qovuşuram. Aman əşyanı saxlayıb, baxıb onlara ağlayıb. Evin qapısını bağlayıb, bu gün sənə qovuşuram. Bacıların səni səslər, qəlblərində hürmət bəslər, bitəcək dərdanlı hisslər, bu gün sənə qovuşuram. Avəli, atam dedi, sızlayıb içini yedi. Deyir, oğlum, mən də gəldim, bu gün sənə qovuşuram. Oyuncu qarzular, sətir-sətir o məşluq var. Dedik dərkər toğru olar, qapını açıq saxladım. Getdim qapıya sevincək, yuxularım olur gəlsək. Dedilər toğru gələcək, qapını açıq saxladım. Yollarını mən izləyib, ayaq səsini dinləyib, səhərə qədər gözləyib, qapını açıq saxladım. Dərd qəlbimi inciləndən, ruh bədənimi tərk edəndən, döyüşüb toğru gedəndən, qapını açıq saxladım, qapını açıq saxladım. Çıxmamışam, xəyallarımı yıxmamışam, yerini belə yığmamışam. Elmanım evə gələr deyə, o məni qəmli görər deyə. Kövrəlsəm də ağlamıram, yaralanma kin saxlamıram. Başıma qara bağlamıram, elmanım evə gələr deyə, o məni qəmli görər deyə. Bircə bacımdır, bir də ki mən. Biz tək qalsaydıq, olsaydın sən, sevincli görsənirəm hərdən, elmanım evə gələr deyə, o məni qəmli görər deyə. Amma ki ürəyim sevinmir, necə yaşadığım bilinmir. Gözlərimdə çox yaşlı görünmür, elmanım evə gələr deyə, o məni qəmli görər deyə. Bir hərbiçi yoldaşı olaraq sizin nələr keçirdiyinizi bizlər bilə bilərik. Düzdür, mənim yoldaşım Pənah Əkbərlə, burada bəlkə bütün uşaqlarla, Murovdağ elə bir yerdir ki, hamının yaralı yeridir. Neçə oğulları, neçə igidləri aldı apardı. Kimi dindirirsən bir elə Murovdağda, Kəlbəcərdə, yəni ehtiyacda qalmışıq. Bir məhəllədə, bir evdə. Mənim üçün hər dəfə o ananı görəndə çox pis oluram. Bu yaxınlarda biz elə yoldaşım məzuniyyət götürdük. Biz getdik Kəlbəcər tərəfə, Hacıkənd tərəfə, qalxdıq, o Göygölü, qaldığımız kirayə, məhəllə dolaşmışıq. Əvvəlki qaldığımız illərdən əsər əlamət yoxdur. Artıq orada bir dənə hərbiçi kirayələr də yoxdur. Əvvəl o qədər maraqlı idi, kirə də olsa maraqlı idi. Hamımız toplaşırdıq, qalırdıq. Çox ağırdır indi mənim üçün. O getdik, gəzdik, düzdür, xatirələr. Anımızda, nə olar yuxudan oyansan oğlum, çiçək gətirmişəm, bir-iki dəstə, durub qabağında dayansan oğlum. Varlığı dayazdır, ölümü dərin, məni də onun pək, torpağa sərin. Gedəndən yoldur, açılır yeri, bir gəlir yerindən uzansan oğlum.
böyük bir rəsmi var divarda. Səni sevən hər bir kəs daşda, azarada, mən heç tək qoyaram səni məzarıma. Gələrəm təklikdən usansan, oğul, apardım evimizin saadətini sən. Yanımda görürəm kölgəni bəzən, nələri verməzdim ayırızarı mən. Gəzib qapımızda dolansan oğlu, gəzib qapımızda dolansan oğlu. Şəhidlər qopardıq qanadı yaranı hər gün, Allaha etdiyim oğul üsyanı, açır Əzrail'la aramı hər gün. Üzünə doymadım gül balamın mən, qəbrimdə kökürəm dil balamın mən. Tutduqca yasını bil balamın mən, gəlir həsrətinin davamı hər gün. Devinim gələcək damım qəlbimə, deyim ki ayana məndən incimə. Oğlun şəhid olur, heç kimə demə, yuxuda görürəm balamı hər gün. Ayıq ol dərdimi bilməməyinlə, qəbirə uzanıb dinməməyinlə, cənnətdən evinə dönməməyinlə, bilmirsən, üzülürsən ananı hər gün. Gəl ruhum sənə tapılır, qovuşmuş deyə çırpınır, canım çıxır, göz qırpınır, bu dünyadan qopar gedim. Səs də vermirsən səsinə, dinləyək, şeylər dinləyək, şəkil apar gedim. Bu Tanrıya üsyan deyil, oğlan deyil, yaz fərmanı qutar gedim. Haqqa biriz salmasam da, tənha qalıb qalmasam da, mən cənnətdə olmasam da, məni elçin tapar gedim, məni elçin tapar gedim. Yəqin ki, mövzuqlar da iştirak edə bitmədi, hər tərəf iştirak edirdi və Şəhid Əliyev Sənan Əlsəfovun xatirəsinə sorulmuş, qəbir sənin evinə dönüb şeirini səsləndirir. Öz evinə, qəbir sənin evinə dönüb, yoxsa daha alışmışam sən, qəbir sənin evinə dönüb. Döyüşlərdə getdin irəli, məğlub edərək sən əcəli, gəlmirsənsə sən al deməli, qəbir sənin evinə döndü. Əlsəfa oğlum, Sunay qızım, illər ötürdü sənsiz uzun. Ay oğlum, budur sənin yazın, qəbir sənin evinə döndü. Dön evinə, üzümü güldür, sağ olduğumu mənə bildir. Şəhid Sənanın neçə ildir, qəbir sənin evinə döndü, qəbir sənin evinə döndü. Şeirlər tamamlandı. Həmin ev döngə, o döngə, toplaşılır, hamı evə əz zamanı gözləyilir. Yuxu gözlən açıb gedir, qəmi yara açıb gedir, ruhu göyə uçub gedir, əz zamanı gözləyilir. Qaynacaq bilirəm ki, o gedəndən gülürəm ki, gəlməsə də deyirəm ki, əz zamanı gözləyirik. Anasıyam, neynəyim mən, baş-başayır ürəyim mən, bağlaraq söyləyim mən, əz zamanı gözləyirik. Biz baxmışıq, daha qəmə, başdaşıdır sirdaş mənə, baxıb yoluna biz yenə əz zamanı gözləyirik. O yollar, seni mesneva hayra, seni meselli bir zalim bir çıkılızı aylarla, seni meselli bir zalim bir çıkılızı pay vermene
yurdum yuvam mesledim sen Azerbaycan'ım. Ve tabii ki başta burada eziyet çeken kadr arkası güzel jurnalistlerimizle salamlayıram ve teşekkür ediyorum ki bu cür tədbirləri yayınlayırlar, tanıdırlar. Ve ben de başta tabii ki Arif müəllim tanıdığımız bizim sağ əlimizdir, atamızdır, mənəvi atamızdır. Allah razı olsun. Bəli, və şəhid anaları da bizim həqiqətən də doğma anamız qədər mənəvi anamızdır. Çok sağ olun dedik bu tədbirlərə gəlmişsiniz. Bütün mahnılar okundu ama Allah canını sağ eylesin. Bu cür güzel yanaşmasıyla biz galip ülkenin galip vatandaşı olduk. Karadeniz bakır Türk'ün bayrağına çırpınırdın Karadeniz bakır Türk'ün bayrağına ahır neden bir gösterdi düşebilsem toprağına ahır neden bir gösterdi düşebilsem toprağına sırmalar sarsam koluna inci sırmalar sarsam koluna inciler düşsem yoluna fırtınalar dursun yana yol bir Türk'ün bayrağına fırtınalar dursun yana yol bir Türk'ün bayrağına. Kızlardan aşacağız, Türklüğe şan katacağız. Kızlardan aşacağız, Türklüğe şan katacağız. Türk'ün şanı bayrağına Turan elden asacağız Azerbaycan bayrağını Turan elden asacağız Türk'ün şanı bayrağını Karabağ'dan bize sarışın Azerbaycan bayrağını Karabağ'dan bize sarışın. İnşallah ki atanın doğru.